Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilən xüsusi karantin rejiminin qaydalarının təmin olunması istiqamətində Gəncə polisi də tədbirləri davam etdirir. Polis əməkdaşları daxili qoşunların hərbçiləri ilə birlikdə şəhər ərazisində həm profilaktiki, həm də yoxlama xarakterli tədbirlər həyata keçirir. Tələbləri pozan şəxslər isə aşkarlanaraq barələrində müvafiq tədbirlər görülüb. Gəncə şəhər baş polis idarəsinin əməkdaşları əsasən əhalinin sıx toplaşdığı yerlərdə tənəffüs yollarını qoruyan vasitələrdən istifadəni diqqət mərkəzində saxlayıblar. Yoxlamalar zamanı bir çox şəxslərin tibbi maskadan yalnız polisi gördükdən sonra istifadə etməsi də diqqətdən yayınmayıb. Belə şəxslər müxtəlif bəhanələrlə özlərinə haqq qazandırmağa çalışsa da, bu onları məsuliyyətdən xilas etməyib. Əzizim, mənim qardaşım, bu maskadan gözsüz əlimdəki əşyanı... Bu sigaret çəkmək olmaz. Olmaz, yəqin sabah. Şu təyin olmuş yerdə sigaret çəkmək. Harada çəkmək olar? Şu təyin olmuş yerlərdə. Harada ora? Zibil qablarının yanında. Nə üçün polisi görəndə maskanı qaldırırsınız yuxarı? İndi qaldırmadım, bəxtən üzrünün nədir qadana. Biz oradan baxırdıq. Salamlaşdıq. Görüşməyə görə... Olmaz görüşmək. Dəfələrlə... Televizorda, xəbərlərdə deyirlər, görüşmək olmaz, sosial məsafə saxlamaq lazımdır. Xəstəliklər yayılır. Özünüzü başqalarını yoluxdurmamaqdan ötürü. Sosial məsafəni saxlamalısınız siz. Görüşmək olmaz. Maskadan düzgün istifadə etmək lazımdır. Sevindirici haldır ki, əvvəlki aylardan fərqli olaraq, şəhər ərazisində tibbi maskadan istifadə etməyən çox az sayda şəxsə rast gəlinir. Ancaq yoxlamalar əksər vətəndaşların tibbi maskadan düzgün istifadə etmədiyini ortaya qoyub. Tibbi maskanı taxmamaqla başqalarına da yayırsınız. Bəlkə sizdə virus var, bəlkə başqasında virus var, sizi ötürür. Ümumilikdə şəhər sakinləri pandemiyanın karantin qaydalarına riayət edirlər. Az bir qism var ki, karantin qaydalarına riayət etmirlər. Onlar barəsində polis əməkdaşları dərhal qanuna müvafiq tədbirlər görür. Asayiş keşikçiləri şəhər daxilində fəaliyyət göstərən ictimai nəqliyyat vasitələrinə də baxış keçirib. Əksər sürücü və sərnişinlər tibbi maskadan istifadə etsə də, sərnişin sıxlığı səbəbindən sosial məsafənin qorunmadığı aşkarlanıb. Niyə xəbərdarlıq eləmişsiniz? Niyə artıq sərnişin götürürsünüz? Polis əməkdaşları şəhərdə, dövlət və özəl müəssisələrdə də yoxlamalar aparır. Nərgiz Cəmal, Natiq Hüseyin, Ceyhun Elbrusoğlu, Gəncə. Bəli, hər halda polisin bu kimi tədbirləri davamlı, sürəkli şəkildə təşkil etməsi təqdirə layiqdir. Çünki görülən tədbirlərin məğzi, məramı birdir. Koronavirusu yenmək, minimuma endirmək, yoluxma statistikasını, ölümün qarşısını almaq. Amma əlbəttə, fərd olaraq hər birimiz də diqqətli olmalıyıq və az öncə biz ictimai nəqliyyat gördük və orada insanlar da ara məsafəsinin gözlənilməsi. Əslində, biz burada insanları da qınaya bilmərik, çünki ictimai nəqliyyatdan hər kəs istifadə edir və hər gün şahid oluruq ki, orada necə ara məsafə gözlənilmədən hər kəs bir-birinə çox yaxın şəkildə əyləşir, hətta ayaq üstə duran şəxslər olur. Bu da əlbəttə ki, pandemiyanın yayılmasının səbəblərindən biri, bəlkə də elə birincisidir. Bu dəmdə də bir balaca yəqin ki, diqqətli olmaq və xüsusi hər halda qərarlar qəbul etmək lazımdır. Həm özümüz üçün, həm doğmalarımız üçün, həm əzizlərimiz üçün.